Startapçılara dəstək məqsədi ilə tək diaspora yaradılır. Vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin Inland İnkubasiya və Akselerasiya Mərkəzi tərəfindən yaradılan diaspora nümayəndəliklərinə ilkin olaraq startap ekosisteminin inkişaf etdiyi Bakı, Berlin, San Francisco şəhərlərində fəaliyyət göstərəcəyi bildirilir. Məqsəd ölkədə startap ekosisteminin inkişafı, dünyanın müxtəlif ölkələrində yaşayan Azərbaycanlı startap ekosistem oyunçuları arasında əlaqələrin və birgə fəaliyyətin təmin olunmasıdır. Tech diasporanın təşkil edilməsi yerli startaplara xarici investisiyaların cəlb edilməsi cəhətdən də önəmli addım olacaq. İlkin olaraq Bakıda, Berlində və San Francisco'da fəaliyyət göstərilməsi nəzərdə tutulub bu diasporanın və 4 nəfəri təşkilat komitəsi yaranıb ki, onlardan ikisi San Francisco'da, biri Berlində və biri də Bakıda oturur həmin təşkilat komitəsinin üzvlərinin və təşkilat komitəsində də bu sahədə çox nüfuzlu, ölkəmizdən nüfuzlu və bir sıra işlər görmüş, fəaliyyət göstərmiş şəxslər cəm olmuşdur ki, bu da bu diasporanın daha effektiv və uğurlu fəaliyyətini şərtləndirir.